çiçeğini ne çemendi ne çiçeğini sen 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 ne gönüldür, ne yüreğidir. Sen, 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 sen. Ay emin. Sen, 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 dünyaya değen sen. Təşəkkür, əmi, səsinizə qüvvət, Allah sizi var eləsin, Sabir müəllim getməyin, əmi, öpürəm sizi, siz bizim böyük sənətkarımızsınız, valla, Sabir müəllim də, elə bizim hər birimiz sizdən bəhrələnmişik, siz bizim böyük üstadımızsınız, təbii ki, hər zaman, dünən kitar ifasları buradaydı, hər birində deyirəm ki, düzdür, gözəl ifaslar çoxdur, amma Rəmiş müəllim kitaranın şahıdır. Teymur əmi, məsələn, 80 yaşı var, yox, 35 yaşı var, biləm, həmin qəddinə dəri yaşını deyəndə, öpürəm sizi, Allah sizlərə can sağlığı versin. Eş, deyirəm, 35... Sabir müəllim deyirəm ki, qoca alıbda sinyalınızı oxuya bilmir. Bəli. Öpürəm əmi. Çox sayılı tamaşaçıların istəyilə, ay sası sarışın qız. Oxuyun. Bəsnə, bəsnə. Buyurun, buyurun. Əmi, var olun. Birdən vaxtımız, nə qədər bir var? Gedir mi efirə, gedir? Gedir, efirimiz gedir. Maestro, bir doşur elə qardaşı üçün. Bir dənə doşur, mən bizim gözəl şairimiz, sizə təşəkkürümü bildirəm. Birdən verişimiz bitər. Bir dənə, Rasim, bir dənə zəhmət olmasa və ustadım, sağ olun, Teymur əmi, var olun, lider ailəsi, lider kanalı, sağ olsun, Sabir müəllim, sağ olun, gəlsin mahnımız, ay səhər sarışın. Oyna gülüp gör ne güzelsin, ne etirli ne güzel oynasın.
Milletimiz sağ olsun, düşmenimiz har olsun. Şanlı olsun, toy bayram olsun, aynalı şanlı olsun. Toy bayram olsun, senin ad günün mübarek olsun, aynalı senin ad günün mübarek olsun. Dostlarımız sağ olsun, milletimiz sağ olsun, boy düşmenimiz han olsun, şanlık olsun, toy bayram olsun, şanlık olsun, toy bayram olsun, şanlık olsun, toy bayram olsun, ey dostlar, şanlık olsun, toy bayram olsun. Bəli, bəli, eşq olsun. Bax, Sabir Əliyev budur. Sabir Əliyev xalq artisti, canlı oxumaq, böyük sənətkardır. Allah sizləri var eləsin. Təbii ki, xalq artistimiz Teymur Əmi başda olmaqla. Allah baba müəllim sizə can sağlığı versin. Bir çox sənətçi dostlarımız var, Zəhvurlar, təbrik edirlər. Mən də sizin hər birinizə çox dərin təşəkkürümü bildirəm. Azərbaycan xalqının qarşısında baş əyirəm. Nə yaxşı ki, belə bir qədir bilən gözəl bizim xalqımız var ki, hər zaman bizim gözəl sənətçilərə, sənətkarlarımıza hər zaman qiymət verirlər. Ona görə yaşasın Azərbaycanımız, müstəqil Azərbaycanımız yaşasın. Bizi istəyənlər var olsun, istəməyənlər xar olsun. Bəli. Və əziz tamaşaçılar, həftənin 5 günü kanalların lideri olan Lider TV-də Xoş Ovqat öz canlı efirdə gedir və bugünkü verişimizin sonudur. Axşam əziz dostlarımızla birgədə bir gözəl ad günümüzü keçirəcəyik. Lider TV-nin rəhbərliyi başda olmaqla bütün əməkdaşlarım, sən sağ ol əziz qardaşım, bütün bizim verişimizin təşkilatı dəstəkləri var və Azərilmənin rəhbəri Vidadi Muradov, çox hörmətli professor, dəyərli dostumuz, sağ olsun ki, hər zaman bizim efirimizə gözəl xalçalarla bizim efirimizi bəzirlər. Həftənin birinci günü inşallah görüşərik. Sağ olun, salamat qalın.